Yunanistan'dı. Afina. Bura o Yunanistan. Yunanistan tiyatr, köhne tiyatrı. Köhne. Adı yanına çıkıyor diye. Sonra Yunanistan ilk olimpiyat kesilen ülkede. Olimpiyat sonra Aristotel. Sonra riyaziyatçı alimi adı neydi onun? Adı neydi? Archimedes. Okay, başladık. Yeah. Kadim şehir. Roma. Roma, Colosseum. Roma. Roma tabii ki. Roma deyende Francesco Totti. Pizza, sonra Colosseum, sonra gladiatorlar. Gladiator. Üzüm, üzüm, üzüm sənayesinde, üzüm sənayesinde dövlətlərdən biri, lider dövlətlərdən biridir. Şərəf yəni məşhurdur, zeytunu sonra məşhurdur. Sonra keçmişdə Roma İmparatorluğu olduğu üçün bütün Avropada tanınır. Sonra məşhur futbol komandası var, bu il Barcelona'nın da məğlibiyyətə uğratdılar. Avropa hansı ölkələri Avropada Avropa, Almanya İsveçrə. Ölkən paytaxtıdır. Azərbaycan. Almanya. Okey. Oracaqları oradayız. Almanya. Hansı şəhər? Almanya paytaxtlarıdır. Almanya paytaxtı. Berlin. Amsterdam orada olmuşam. Hətta ki Madame Tussauds-da ilk dəfə sırf Amsterdam'da olmuşam. Çox gözəl bir yerdi. Bu isə küçə qırmızı fanarlar küçəsi səhv eləmirəm. Amsterdam deyəndə Qallanca futbol. Futboldan peynir. Nasıl demek var? Hansı?
ilk dəfə belə bir məlumatı, yəni Avropa ölkələrindən birində legallaşmış formada. Bəli. Nə? Hə? Nə? Həm səhv eləmirəmsə, eyni cinsli insanların evlənməyi haqqında icazə veriblər. Çox sağ olun. Siz sağ olun, çox sağ olun.